Qusarda Şahdağda keçirilən Art Zone Week zəng rəngkarlıq simpozyumu öz işini başa vurub. Vətən müharibəsində qazanılan şanlı qələbəmizdən bəhrələnən rəssamlar düşüncələrində yaratdığı obrazları kətan üzərinə köçürüblər. Dövlət Turizm Agentliyinin dəstəyi ilə baş tutan 4-cü simpozyum çərçivəsində yaradılan sənət əsərləri yazın əvvəlinə dək Şahdağa gələn yerli və xarici qonaqlar üçün sərgilənəcək. Simpozyumun keçirilməsində əsas məqamlardan biri də olduğumuz bölgelerdeki gençleri master klaslara davet etmekti. Konağımız oldular Qusarın, Kaçmazın, Quba'nın genç mektebleri, ressamları, ressamlığa heves olan uşaqları. Ve inanın ki, çok kısa bir vaxtda çok güzel eserler de yarattılar. Bu cür lahiyeler Azerbaycan medeniyetinin, incesanatının inkişafına tövbe veren lahiyelerdir. Rəssamlarımız Azerbaycan bölgelerini daha yakından görüb, hissedib çekmeleri, bu çok önemli bir. Biz hesab edirik ki, bizim büyük otellerimizin, büyük şirketlerimizin, qurumlarımızın divarlarını hansısa belə deyək, xarici ölkələrdən aldığımız aksesuarlar bəzəməməlidir. Azərbaycan sənətkarlarının, Azərbaycan rəssamlarının, Azərbaycanın yaradıcı insanlarının əl işləri bəzəməlidir.